Bir neçə gün öncə ölkəmizdə parlament seçkiləri keçirildi. Siz parlament seçkilərində saxtakarlıq gördünüzmü? Onu sosial şəbəkələrdə yazırlar, yəni saxtakarlığı. Mən gözümlə görməmişəm. Yəni seçkidə iştirak eləməmişəm ümumiyyətlə. Nə üçün iştirak eləmədiniz? Çünki reallıq yoxdur ona görə. Mən getmədim, ona görə görmədim. Heç nə görmədim, mən heç özüm də iştirak eləməmişəm. Nə üçün iştirak eləmədiniz? Mənasızdır. Mən seçkilərdə iştirak elədim. Orada hər şeyin nəzarətçiləri də olduğunu var idi. Saxtakarlıq görmədim. Mən iştirak eləməmişəm. Nə üçün? Vaxtım yox. Bəli, tamamilə saxtakarlıq gördüm. Nə kimi saxtakarlıqlar? Topa bülletinlərin atılması, məntəqələrdən qutuların daşınması, əlavə sayı hesablayanda bülletinlərin tökülməsi. Nəyə görmür, mənim əvəzimə gəlib kimsə orada qol çəkir, nəyə görmürlər ki? Bülletinlə, yəni bildirişlə ora gələn vətəndaşlar bildirişlərini sədrə təqdim edirdilər, sədr o bildirişə peçat vururdu, möhür vururdu ki, bu həqiqətən bugün burada seçkidə iştirak edir. Mən soruşdum ki, nəyə görə bu möhürü vurursunuz? Deyir ki, onu iş yerinə təqdim etmək üçün. Yox, düz hər şey qanuni idi, yaxşı idi, ləzzətli idi, görür, xoşumuza gəldi, yaxşı idi hər şey. Bəs siz səs verdiniz? Verdik. Təbii ki. Həddən artıq çox gördüm. Mənim öz dostlarımın müşahidəçim iştirak edənlər də var idi müxtəlif məntəqələrdə. Yəni, bir abırçılıq da yəni, həqiqətən. Yəni, bu qədər, xüsusən də, məsəl üçün, İqbal Ağazədən verdiyi 35 saylı qətarın orada olan çoxlu saxtakarlıqla baş verir. Ümumiyyətlə də, yəni, bütün dairələrdə, yəni, deyərdim, dəhşət saxtakarlıqla baş verir. Bunu millət gərək dinc qalmaya da buna cavab verir, sadəcə çəkinirlər çox şeydir. Müşahidə eləməmişəm. Öz olduğum yerlərdə, yəni öz məntəqə seçki komissiyalarımızda deyə, məntəqələrimizdə mən müşahidə etməmişəm. Və sosial şəbəkələrdə? Sosial şəbəkələrdə bəli, ola bilər. Yəni. Görmüşəm, yəni açılmışım, görmüşəm bəli. Mən görməmişəm, yaradı olur. Mən ona sual verməyəcəm. Mən o seçkinin birində iştirak eləmişəm məntəqədə. Özüm də bir namizədin vəkili idim. Çox şəffaf keçirildi. O qədər. Nə kimi? Bizim məktəbdə olub, 284-də. Artıq sənətdən atıldığını gördük, fakt gözümüzdən bizi çıxartdılar çölə. Təmiz saxtakarlıq gördüm də orada, təmiz. Yəni, düzdür, mən səs verdiyim dairədə saxtakarlıq olmadı. Sumqayıt şəhərində səs vermişəm. Amma belə, yəni, sosial şəbəkələrdən izlədiyimə görə təmiz saxtakarlıq baş verib. Onunla bağlı bir maraqlanmıram, ona görə bilmirəm. Özüm də iştirak eləməmiş. Nə üçün iştirak eləmədiniz? Önəmsiz bildim də, ona görə iştirak eləmək istəmək. Çünki hamısı qurmadı. Sosial şəbəkələrdə bəzi yerdən videolarla bağlı bəzi gördüm. Nə kimilərini gördünüz? Mən insan ölüb, onun adından səs verdilər. Bəzən səs vermənin bloklan gətirib şeyə boşaldanlar. Oradan əlavə şeylər tökdülər, səslər tökdülər, belə bloklar tökdülər, belə şeylər. Sosial şəbəkələrdə hər şey yayın görsənəm də. Nədirsə, nədamsız göstərilir, açıq aydın. Yəni, reallıq odur. Nə kimi saxtakarlıqlar gördünüz? Elə ümumiyyətlə saxtakarlıq da elədiklər, başda nəyə saxtakarlıqdır, nə deyim mən onu. Mən görməyinə görmədim, ancaq prezident əmir vermişdi, maaşlar artacaq, heç nə artmır, çətinlik çəkirik, dolanmaq çətindir. Produkt baha, heç nə görmək olmur. Nə pensiya almaq olmur. Nə maaşları, seçkilərdə də inam yoxdur. Hamısı söz verir, ancaq gedirsik onların qabılına atval verir. Ancaq seçkiyə qalacaq, seçmək deyir ki, gəl seç ver, səs ver, səs veririk. Ancaq gedirik biz öz işimizə görə, baxmırlar. Başdan yox. Yəni, normal olsaydı, hamımız gəlib səs verərdik. Yəni, gördüklərimiz bəstələk, hər şey göz qabağındadır. Nə kimi saxtakarlıqla görür? Adi biletenlər, nə bilin, biri biletenin burasından çıxarır, bir orasından çıxarır, hərəsi bir yerini çıxarır. Xeyr, mən görmədim, görmədim, bizə adiyyəti yox. Bir çox saxtakarlıq. Yəni, topa bülletenlərin atılması və başqa saxtakarlıq. Xeyr. Özünüz bəs iştirak elədiniz, seçkilərdə? Xeyr. Nə üçün? Dövlətlə maraqlanmıram. Əlbəttə ki, hər zamanki kimi saxtakarlıq olubdur. Nə kimi saxtakarlıqlar gördünüz? Yaxından iştirak eləməmişəm, dəqiq bilmirəm. Ancaq sosial şəbəkələrdə görürük, izləyirik. Seçkidə iştirak eləmədim, ancaq sosial şəbəkələrini izlədiyimə görə ümumiyyətlə demək olar ki, saxtakarlıq olub.
Saxtakarlıq deyəndə hamısı öz pullarını verirlər, gedib otururlar da orada. Səs verən var ki, yoxdur. Bəs siz gördünüzmü saxtakarlıqlardan? Mən birincisi getmirəm, mənim neçə yaşım var, mən hələ parlament seçkilərinə getməmişəm, ya prezident seçkilərinə getməmişəm. Nə üçün getmirsiniz? Getmirəm də, onsuzsa səs verdim, vermədim. Özləri pul verib otururlar da orada. Vallahi mən seçkilərə də səs verməmişəm. Mən bizimkilərə salam, sağ ol Ezgiyar.